Salam şagirdlər. Bu dərsimizdə sizlərlə baxaq çevrə üzrə bərabər sürətli hərəkətdə sürət mövzusundan olan məsələlərin izahlarına. Başlayaq birinci sualdan. Verilmiş söz və ifadələrdən istifadə edərək mətni tamamlayın. Açar sözlərimiz zaman, çevrə, düzxətti, dövr və dövrətmə periodu. Çevrə üzrə hərəkətdə yola görə sürət, düzxətti hərəkətdə olduğu kimi, yəni ilk yerdə düzxətli hərəkətdə olduğu kimi, gedilən yolun həmin yola sərf olunan zamana nisbətinə bərabərdir. Zamana nisbətinə bərabərdir. Bu halda bir tam dövr etdikdə gedilən yol çevrənin uzunluğuna, zaman isə dövrətmə perioduna bərabərdir. Sonra, ikinci sual. İdmançı radiusu 120 metr olan çevrə üzrə bərabər sürətdə hərəkət edir. Onun bir tam dövrə 2 dəqiqə vaxt sərf etdiyini bilərək sürətini hesablayın. Demək, çevrənin radiusunu bizə 120 metr verib, R bərabərdir 120 metr və bir tam dövrə sərf olunan zaman, yəni periodu da 2 dəqiqə verib. 2 dəqiqə saniyə ilə yazsa 120 saniyə. Bizdən istəyir sürəti. Sürət düsturumuz V bərabərdir 2 pi r bölək t. Bu da bərabərdir. Qiymətləri nəzərə alsaq 2 vuraq p-nin yerinə 3, r 120 bölək period 120 saniyə. 120'lər ixtisar olunsa cavabımız qalır 6 metr bölünsün saniyə. Sonra üçüncü sual. Təkərinin radiusu R olan və bərabər sürətdə hərəkət edən avtomobilin təkəri N dövr edərsə, onun getdiyi yol təkərin çevrəsinin uzunluğunun dövrlərin sayına hasilinə bərabər olar. Yəni L bərabərdir 2 pi r kimi yazmaq olar. Pi 3'dür. Təkərin radiusu 42 cm olarsa, aşağıdakiləri hesablamaq lazımdır. Birincidə sual verir ki, dövrətmə periodu 0,12 saniyə olan sualları yazıram buradan verilənləri. Period 0,12 saniyədir. Avtomobilin 0,5 saat ərzində getdiyi yolu bizdən istəyir. Zamanı da 0,5 saat verib, saniyə ilə yazsaq olacaq 1800 saniyə. 0,5 saat yarım saatdır 1800 saniyə. Radiusu da bilirik, təkərin radiusu 42 cm, yəni 0,42 metr. Bizdən istədiyi yoldur. Yarım saat ərzində getdiyi yolu bizdən istəyir. L bərabərdir VT düsturuna görə sürətin yerinə perioddan asılılıq ifadə 2 pi r bölünsün t vurulsun zaman. Bu bərabərdir. Qiymətləri nəzərə alsaq 2 vuraq pi 3 radius 0,42 bölək period 0,12 vuraq zaman da 1800. Bu da bərabərdir. Demək 2 dənə 3 6 vuraq 0,42'ni 1800'e vuranda 2 dənə sıfırlar tamını aparacaq. Qalır 42 vuraq 18 bölək 0,12. 0,12. Bu 6 ilə 0,12'ni ixtisar eləsək burada 0,2 qalacaq. Bu da bərabərdir. 18'i 0,2'ye böləndə qalacaq 1800 bölü 2 900. Bu da bərabərdir. Cavabımız olacaq 9 dəfə 2 18. 1 yadda 9 dənə 36 37. 2 dənə də 0 yazırıq. 37.800 metr və yaxud da 37,8 kilometr. Yəni birinci sualımızın cavabı olmalıydı bu. Sonra ikinci sualda təkərin dövrətmə tezliyini bizə verib 10 saniyədə 1. M bərabərdir 10 1 bölünsün saniyə. Olan avtomobilin 10 dəqiqə ərzində getdiyi yolu tapın deyir. 10 dəqiqə saniyə ilə yazsaq 600 saniyə. Radiusda yenə də 42 cm. R bərabərdir 0,42 metr. Bu dəfə gedilən yol üçün düsturu yazsaq L bərabərdir VT. Bu da bərabərdir. Bu dəfə sürətin tezlikdən asılı düsturunu nəzərə almalıyıq. 2 pi r n vuraq t. Qiymətləri nəzərə alsaq 2 vuraq p-nin qiyməti 3, radius
0,42 vuraq, zaman da 600. Qalır 2 dəfə 3, 6 vuraq. 600-ün 2 dənə sıfırı tamı aparsa 42 vuraq 6. Buradan da 42-ni 36-ya vurmalıyıq da. 42 vuraq 36. 6 dəfə 2 12, 1 yadda 24, 25. 3 dəfə 2 6, 3 dəfə 4 12. 2 11, 1 yadda 4 də 1 5, 1. 1512 metr. 1512 metr. İkinci sualda cavabımız olmalıdır 1512 metr. Sonra baxırıq 3 nömrəli suala. Təkəri 100 dövr etmiş avtomobilin getdiyi yolu tapın. Biz artıq bildik ki 42 cm radiuslu təkər bir tam dövr etdikdə nə qədər yol gedəcək? L bərabərdir 2 pi r, yəni təkərin çevrəsinin uzunluğu qədər. Bunu hesablayaq ilk öncə. 2 vuraq, pi-nin yerinə 3 vuraq, radiusda 0,42. 0,42. Yəni 6 vuraq 0,42-dən 6 dəfə 2, 12, 1 yadda 24, 25. 2 yadda 6, 0, 0, o da 2. 2,52 metr yol gedir. Radiusu 42 cm olan təkər bir dəfə döndükdə 2,52 metr yol gedir. İndi bizə deyir təkəri 100 dövr etmiş avtomobilin getdiyi yol. İndi avtomobilin getdiyi ümumi yol tapmaq üçün təkərin bir dəfə döndüyü zaman getdiyi yolu təkərin dövrlərinin sayına vurmaq kifayət edir. Bu da bərabərdir. Bir dəfə dönərkən getdiyi yol 2,52 metr, vuraq, dövrlər sayı da 100. Buradan alırıq 252 metr. Üçüncü sualda da cavabımız olmalıdır 252 metr. Sonra baxaq 4 nömrəli suala. Velosipedçi 90 metr radiuslu çevrə üzrə 10 metr bölü saniyə sürətlə hərəkət edir. Velosipedçinin dövrətmə periodunu bizdən istəyir. Sürət düsturuna görə V bərabərdir 2 pi r bölünsün t. Bu düsturdan periodu tapsaq t bərabərdir olacaq 2 pi r bölək v. Bu da bərabərdir 2 vuraq, pi-nin qiyməti 3 vuraq, radius 90 metr bölək v 10. Buradan 10 ilə 90 ixtisar apardıq. 2 dəfə 3 6, 9-a vuranda 54 saniyə. Birinci sualımızın cavabı olacaq 54 saniyə. Sonra ikinci sual. 9 dəqiqə ərzində dövrlərin sayını bizdən istəyir. Artıq periodu bilirik. Zaman da 9 dəqiqə tapdıq. Verilib bizə. Onda periodun digər düsturu t bərabərdir t bölünsün n-dən. Dövrlərin sayını bizdən istədi. Eni tapmalıyıq. Eni tapmaq üçün zamanı bölməliyik perioda. Da bərabərdir. Zamanı bizə 9 dəqiqə verib. 9 dəqiqə saniyə ilə 9 vuraq 60-dan 540 saniyə. Bölünsün periodu da 54 tapmışdıq. 54. 540-ı da 54-ə böləndə 10 dövr edəcək. 10 dövr edəcək. İkinci sualımızın cavabı olmalıdır 10 dövr. Sonra üçüncü sualda 45 saniyə ərzində gedilən yolu bizdən istəyir. 45 saniyə ərzində gedilən yolu bizdən istəyir. Sürət var bizdə. 45 saniyə ərzində gedilən yolu L bərabərdir və T düsturuna görə sürətin qiyməti 10 verilib. Zaman da 45 saniyə. Onda 45 saniyədə gedilən yol olacaq 450 metr. Üçüncü sualımıza da cavab olmalıdır 450 metr. Sonra 5-ci sual. Radiusu 200 metr olan çevrə üzrə bərabər sürətlə hərəkət edən avtomobil həmin sürətlə radiusu 2 dəfə kiçik olan çevrə üzrə hərəkət edərsə, dövrətmə periodu necə dəyişər? Həmin sürətləndir. Yəni bu məsələdə sürət sabit qəbul olundu və bərabərdir konstant. Sürət sabit qəbul olundu. Radiusu dəyişib. Əvvəlcə radiusu bizə birinci halda nə qədər verib? 200 metr verib. Və məsələnin şərtinə görə deyir, həmin sürətdən radiusu 2 dəfə kiçik olan, yəni 200 metr 2 dəfə kiçik olan 100 metr radiusdur. Çevrə üzrə həmin sürətlə hərəkət edərsə, period necə dəyişir? İndi, sürətin perioddan asılı düsturu bizdə necə idi? V bərabərdir 2 pi r bölünsün t. Buradan mən periodu tapsam, t bərabərdir 2 pi r bölünsün v. Məsələdə sürətin sabit olduğunu başa düşdük. Sürət sabitdir. Sürət sabitsə, onda period çevrənin radiusuna necə asılı qalır? Düz mütənasib asılı qalır. Bu da nə deməkdir? Radius 2 dəfə azalıbsa,
Demək, period da 2 dəfə azalmalıdır. Cavabımız 2 dəfə azalır. Period 2 dəfə azalmalıdır. 6-cı sual. Şəkildə göstərilmiş qığılcımların hərəkət istiqaməti çevrə boyunca hərəkətdə hansı fiziki əməliyyatın istiqamətinə uyğundur? Bu xətti sürətin istiqaməti. Yəni çevrə hərəkətdə bu qığılcımlar diskə toxunan istiqamətində geriyə sıçradığı üçün o toxunan istiqamətində yönələn çevrə hərəkətdə sürətidir. Yəni sürətin istiqaməti. Sürətin istiqaməti. Sonra 7-ci sual. Paltar yuyan maşının barabanının dövrətmə tezliyini 12 saniyədə bir verib. Barabanın dövrətmə periodunu istəyir. Period tezliyin tərs qiymətinə bərabərdir. Yəni T bərabərdir 1 bölünsün N. İndi tezlik 12 isə onda period olmalıdır 12-də 1 saniyə. Bu birinci sualın cavabı. İkinci sual 1 dəqiqə ərzində neçə dəfə fırlandığını. Tezlik düsturuna görə N bərabərdir N bölünsün T. Buradan N'i tapsaq, N bərabərdir NT. Tezliyi bizə 12 verib. Vuraq 1 dəqiqə. 1 dəqiqədə 60 saniyədir. Vuraq 60. Tapırıq buradan 720 dövr edir. 720 dövr edir. Baxırıq 8 nömrəli suala. Euler-Venn diaqramında yerdəyişməyə görə sürət və dövrətmə tezliyi üçün oxşar və fərqli cəhətləri təyin etməliyik. Vektorial kəmiyyətdir. Yerdəyişməyə görə sürət. Yerdəyişmə vektorial olduğu üçün yerdəyişməyə görə sürət də vektorialdır. Skalar kəmiyyətdir. Tezlik. Vahidi beynəlxalq sistemdə əsas vahid deyil. Heç birini vahidi beynəlxalq sistemdə əsas vahid deyil. Yerdəyişməyə görə sürətin vahidi metr bölü saniyədir, törəmədir. Dövrətmə tezliyin də vahidi 1 bölünsün saniyədir. Heç bir əsas deyil. Vahidi metr bölünsün saniyədir. Bu sürətin vahididir. Və dövrətmə periyodu ilə hasili vahidə bərabərdir. Dövrətmə periyodu ilə hasili vahidə bərabərdir. Bu tezliyə aiddir. Yəni periyodla tezlik demişdik ki, qarşılıqlı tərs kəmiyyətlərdir və periyodla tezliyin hasili həmişə 1-ə bərabərdir. Sonra 9-cu sual. Cisim çevrə üzrə bərabər sürətdə hərəkət edir. Çevrənin radiusu 2 dəfə artarsa, sürətin sabit qalması üçün dövrətmə tezliyi necə dəyişməlidir? Bilirik ki, sürətin tezlikdən asılı düsturu və bərabərdir 2 pi r n. İndi buradan N'i tapsam tezliyi alırıq V bölünsün 2 pi r. İndi şərtdə bizə sürətin sabit qalmasını istəyir. Sürət sabitsə onda tezlik radiusdan necə asılı qalır? Tərs mütənasib asılı qalır. Tərs asılıdır. Bu nə deməkdir? Radius 2 dəfə artırsa, demək tezlik 2 dəfə azalmalıdır. 2 dəfə azalmalıdır. Sonra 10-cu sual. Çevrə üzrə bərabər sürətdə hərəkətdə uyğunluğu müəyyən et. Çevrənin radiusu sabitdir. Sürət 2 dəfə artarsa, sürət 2 dəfə azalarsa, period və tezlik necə dəyişəcək? İlk öncə düsturları qeyd edək. V bərabərdir 2 pi r bölək t düsturundan. Buradan periodu tapsam, t bərabərdir 2 pi r bölünsün v. 2 pi r bölünsün v. İndi radius sabit olanda period sürətdən tərs mütənasib asılı qalır. Tərs asılı qalır. Digər düstur, tezlikdən asılı düsturu V bərabərdir 2 pi r n. Buradan tezliyi tapsaq, n bərabərdir V bölünsün 2 pi r. İndi radius sabit qalanda tezlik sürətdən düz mütənasib asılıdır. Düz mütənasib asılıdır. İndi baxırıq. Sürət 2 dəfə artırsa, demək period 2 dəfə azalmalıdır. Çünki period sürətdən tərs asılıdır. Period 2 dəfə azalar. Sonra sürət 2 dəfə artarsa, demək tezlik də 2 dəfə artmalıdır. Çünki düz mütənasibdir. Tezlik 2 dəfə artar. Tezlik 2 dəfə artar. Belə. Sürət 2 dəfə artırsa, period 2 dəfə azalar, tezlik 2 dəfə artar. Sonra sürət 2 dəfə azalarsa, period 2 dəfə artar. Çünki tərs asılıdır. Onda tezlik də 2 dəfə azalmalıdır. Uyğunluq bu şəkildə olmalıdır. Sonra 11-ci sual. Çevrə üzrə bərabər sürətdə hərəkət edən cismin dövrətmə periyodu 20 saniyədir. Cisim A nöqtəsindən keçdikdən 45 saniyə sonra sürətin istiqamətini göstərir. Şəkildən görünür ki, A nöqtəsində sürət vektorunun istiqamətindən başa düşməliyik ki, burada bizim cisim saat əqrəbi istiqamətinə dönür və periyodu 20 saniyə olduğu üçün hər bir hissəni, yəni çevrənin 4-dən 1 hissəsini 5 saniyəyə gedəcəkdir. 5 saniyəyə dönür. İndi bizə deyək ki, 45-ci saniyənin sonunda
45 saniyənin sonunda bu harda olacaq? Bir dəfə A nöqtəsindən hərəkətə başladı, fırlandı, gəldi A nöqtəsinə, bir tam dövr başa vurdu. 20 saniyə getdi. İkinci dəfə fırlanıb gəldi A nöqtəsinə, 20 saniyədə getdi. Oldu 40 saniyə. Yerdə qaldı 5 saniyə. Deməli, həmin o 5 saniyəni gəlib B nöqtəsində olacaq. Deməli, 45 saniyə müddətində bizim cisim n bərabərdir. 2,5 deməyək, 2,4-də 1. Yəni 2 tam dövr, bir də çevrənin 4-də 1-ini qədər dönəcək çevrə üzəri. Yəni B nöqtəsində də sürətin istiqaməti hansı tərəfə olacaq? Toxunal olaraq aşağıya doğru. Sonra 12-ci sual. 12-ci sual. Avtomobil 60 metr radiuslu çevrə üzrə bərabər sürətlə hərəkət edir. Onun 1,8 km yol getdiyini nəzərə alaraq neçə dövr etdiyini hesabla. Radiusu 60 metrdir, çevrə üzrə bərabər sürətlə hərəkət edir. Eri bizə verib 60 metr. 1,8 km yol gedib. L bərabərdir, S bərabərdir. 1,8 km metrinə yazsaq 1800 metr. Və bu müddətdə o neçə dəfə dövr edib? Bizdən n istəyir. N bərabər sual. İlk öncə 60 metr radiuslu çevrə üzrə bərabər sürətlə hərəkət edir. 1,8 km yol getdiyini nəzərə alsaq, onun neçə dövr etdiyini hesablamaq lazımdır. 60 metr, çevrənin uzunluğu, radiusu 60 metr isə çevrənin uzunluğunu tapaq ilk öncə. 2 Pierre düsturuna görə 2 vuraq, pi-nin yerinə 3, radius 60. Buradan alırıq 360 metr. Çevrənin uzunluğu oldu 360 metr. Amma cisim çevrə üzrə hərəkətdə 1800 metr yol gedib. Onda neçə dövr etdiyini tapmaq üçün, dövrlərin sayını tapmaq üçün cismin getdiyi yolu, yəni S-i bölməliyik çevrənin uzunluğuna. Çevrənin uzunluğu, yəni L-ə bərabərdir. Gedilən yol 1800, çevrənin uzunluğu da 360. Sıfırlar ixsa getdi. 180-36 böldük. 5 dəfə dövr edəcək. Cavabımız olmalıdır 5 dövr. Sonra 13-cü sual. Təkərinin radiusu 0,5 metr olan avtobus bərabər sürətlə hərəkət edərək 3 km yol qət etmişdir. Təkərin neçə dövr etdiyini hesablayın. Yəni də ilk öncə təkərin öz uzunluğunu tapaq. L bərabərdir 2 Pierre düsturuna görə. 2 vuraq, pi-nin qiyməti 3 vuraq, radius, təkərin radiusu 0,5. Bu edəcək 3 metr. İndi avtomobil 3 km yol qət edib. Onda təkərin neçə dəfə dövr etdiyini tapmaq üçün təkərin dövrlər sayı bərabərdir. Avtomobilin getdiyi ümumi yolu, biz bunu S-lə yazaq. Avtomobilin getdiyi ümumi yolu bölək təkərin uzunluğuna, təkərin çevrəsinin uzunluğuna. Bərabərdir. Ümumi yol 3 km-dir, metrinə yazsaq 3000 metr. Təkərin uzunluğunda 3 tapdıq. Böləndə alırıq 1000 dövr. Deməli 3 km yolda 0,5 metr radiusu təkər 1000 dəfə dövr edəcək. Sonra 14-cü sual. Çevrə üzrə bərabər sürətlə hərəkət edən cismin getdiyi yolun etdiyi dövrlərin sayına nisbəti 120-yə bərabərdir. Çevrə üzrə hərəkətdə cismin getdiyi yolun dövrlərin sayına nisbəti. Yolun, yəni S-in dövrlərin sayına nisbəti 120-yə bərabərdir. 120-yə bərabərdir. Bizdən çevrənin radiusunu istəyir. Yol üçün dedik təkərin uzunluğunu vurduq təkərin dövrlərinin sayına. S-in yerinə L vuraq n yazsaq, bölünsün məxrəcdə də n. Bərabərdir 120-yə. İndi burada n-lər getdik sara, onda L bərabərdir 120 qaldı. L-lə də nəyi işarələmişdik? Təkərin çevrəsinin uzunluğunu. Təkərin çevrəsinin uzunluğu da 2 Pierre-ə bərabərdir. 2 Pierre bərabərdir 120. İndi qiymətləri nəzərə alaq. 2 vurulsun pi-nin yerinə 3 vuraq r. Bərabərdir 120. Buradan da L üçün 2 dəfə 3 6 böləndə 20 metr alırıq. 20 metr. Cavabımız olmalıdır 20 metr. Sonra baxırıq 15 nömrəli suala. Çevrə üzrə bərabər sürətlə hərəkət edən cismi sürətinin çevrənin radiusuna nisbəti 12-yə bərabərdir. Cismi sürətinin V-nin çevrənin radiusuna nisbəti R-ə nisbəti 12-yə bərabərdir. Dövrətmə tezliyini bizdən istəyir. Sürətin yerinə tezlikdən asılı düsturunu yazsam, V-nin yerinə yazırıq 2 pi r n bölünsün r bərabərdir 12. Radiuslar ixsa getsə 2 pi n bərabərdir 12 qalır. 2 vuraq pi-nin yerinə 3 vuraq n bərabərdir 12.
Buradan da tezlik üçün n bərabərdir 2 saniyə üstü -1 alırıq. Yəni cavabımız olmalıdır 2 saniyə üstü -1.